İTV Xəbər efirdədir. Fənlər üzrə illik qiyməti 2 olan buraxılış sinifləri şagirdlərinin yekun attestasiyaya, o cümlədən buraxılış imtahanlarına buraxılmaması barədə qadağa ləğv olunub. Nazirlər Kabineti Təhsil Nazirliyinin beynəlxalq təcrübəyə əsaslanan təklifini nəzərə alaraq belə bir qərar qəbul edib. Nazirlər Kabineti Təhsil Nazirliyinin təklifini nəzərə alaraq, ümumi təhsil pilləsində təhsil alanların yekun qiymətləndirilməsinin, yəni attestasiyasının aparılması qaydalarında müəyyən dəyişiklik edib. İndiyə qədər tam orta təhsil səviyyəsi üzrə müvafiq sinifi bitirdikdən sonra təhsilini davam etdirməyən və ya hər hansı dərs ilində dərs məşğələlərində iştirak etmədiyi üçün fənn üzrə biliyi qiymətləndirilməyən və ya fənn üzrə illik qiyməti 2 olan buraxılış sinif şagirdləri yekun attestasiyaya, o cümlədən buraxılış imtahanına buraxılmayıblar. Yeni qərara əsasən, fənn üzrə illik qiyməti 2 olan şagirdlərlə bağlı bu qadağa aradan qaldırılıb. İmtahana 2 alan və ya davamsızlıqdan qalanlar iştirak edə bilmirdi və bu da müəyyən narazılıqlara, müəyyən söz-söhbətlərə və negativ hallara gətirib çıxara bilirdi. Əslində, burada atılan addım bu söz-söhbətlərə son qoyulacaq, şəffaflığın artmasına kömək edəcək bir addımdır. Burada mahiyyət odur ki, eksternat yolundan təhsil alan və ya müəyyən səbəbdən məktəbdə təhsilə davam eləməyənlər özü fərdi çalışaraq o proqramı mənimsəyə bilərlər. Çünki burada mahiyyət odur ki, orta təhsil biliyinin ölçülməsi. İmtahanlarda iştirak edib yaxşı nəticə toplayan şagirdlər artıq tam orta təhsil almış sayılacaq və texnikumlara, ali məktəblərə imtahanlara sənəd vermə hüququnu əldə edəcəklər. Pərviz Məsməliyev, İlham Abbasov, İTV Xəbər.